Azərbaycan, Türkiyə və Türkmənistan arasında gömrük əməkdaşlığı üzrə birgə məşvərət komissiyası yaradılacaq. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Memorandum qüvvəyə mindikdən sonra Dövlət Gömrük Komitəsi onun müddəalarının həyata keçirilməsini təmin etməlidir. Xarici İşlər Nazirliyi anlaşma memorandumunun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Türkiyə hökumətinə bildiriş göndərməlidir.